Cinayət işinə 2010-cu il mart ayının 26-sında Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Eldar Mikayılovun sədrliyi ilə baxılır. Məhkəmədə hadisə vaxtı Fuad Allahverdiyevin mərhum Rafiq İsmayılova dəryazla xəsarət yetirdiyini birbaşa təsdiq edən heç bir mötəbər sübut əldə edilmir. Əksinə, iş üzrə toplanmış sübutlarla Allahverdiyevin qəsdən adam öldürmə cinayət əməlini törətməkdə təqsirli olması təkzib olunur. Həqiqətən burada müdafiə rolunun da böyük təsiri oldu. Həqiqətən yəni bu işdə vəkilin də, yəni təqsirləndirilən şəxsi qoruyan vəkil həmkarımda ortaya böyük bir mövqə qoyaraq onun ədalətin bərqərar olmasında və həqiqətin ortaya qoyulmasında böyük bir zəhmət olmuşdu. Və burada bir məqamı qeyd edeyim. Yəni həmin ərəfədə mən hərbi xidmətdən yeni qayıtmışdım. 2008-ci il idi və həmin ərəfədə mərhum atam hər zaman bildirirdi ki, təqsirləndirilən şəxs mənim oğlumla eyni yaşdadır və mən ona ədalətsiz cəza verə bilmərəm. Hadisə vaxtı fərmanla Fuadın dalaşması nəticəsində fərman da üzərində xəsarətlər. Yəni təbii ki, iki nəfər dalaşarkən yerə yıxılırlar, müəyyən bir-birinə mübahisə edirlər, dalaşırlar. Dərəcəsi təyin olunmayan xəsarətlər müəyyən olunmuşdu. Həmin dövrdə qüvvədə olan Cinayət Məcəlləsinin 132-ci maddəsi ilə də Fuada ittiham verilmişdi. Onun da həm 132-ci maddədə Cinayət Məcəlləsinin 6 aya qədər azaldan məhrum etmə maksimal cəza sanksiyasında 6 aya qədər nəzərdə tutulurdu ki, Fuad Allahverdiyevə yekun verilən ittihamda 122-2-4-cü maddədən əlavə 132-ci maddə ilə də ittiham verilmişdi. Lakin məhkəmə Fuad Allahverdiyevə 122-2-122-4-cü maddələrlə bəraət hökmü çıxararkən 132-ci maddə ilə Fuadı təqsirli bildi. Lakin artıq həmin vaxtı Fuad 1 il 3 aya yaxın müddət idi ki, həbsdə yatdığı nəzərə alınaraq və yatdığı həbs müddəti də 132-ci maddə ilə ona təyin olunacaq cəzanı artıqlaması ilə əhatə etdiyinə görə həmin maddə ilə ona cəza təyin edilməli. Ümumiyyətlə qeyd olunmalıdır ki, bəzi cinayət işlərində zərər çəkmiş tərəf istərsə də təqsirlənən tərəf bəzi hallarda dövlət orqanlarına, ondan sonra dövlət orqanlarının rəhbərlərinə, eləcə də ölkə rəhbərliyinə müraciət edərək bir növ istintaqa təsir etməyə çalışırlar və bəzi hallarda istintaq orqanları həmin şikayətlərdən bəhrələnərək bəzi hallarda müəyyən pozuntulara, müəyyən qanunsuzluqlara yol verirlər. Amma hazır ki, cinayət işi ilə də bağlı gedən məsələdə qeyd etdiyim kimi ölkə rəhbərliyinin də məlumatı var idi. Bildirmək istəyirəm ki, həmin cinayət işini mən öz icraatıma götürüb Fuadın müdafiəsinə başlayarkən mən bir ildir vəkillik fəaliyyəti ilə məşğul idim. Onda 29 yaşım var idi, gənc vəkil idim. Çox gərgin və ağır bir proses idi. Çoxsaylı vəsadətlərimiz oldu, hansı ki, istintaq orqanı heç birini təmin eləməmişdi. Məhkəmə kollegiyası bu iş üzrə çox obyektiv bir araşdırma apardı. Kifayət qədər uzun sürən məhkəmə prosesi keçdi. Məhkəmə kollegiyasına sədrliyi edən hakim Eldar Mikayılov idi, hal-hazırda dünyasını dəyişib, Allah rəhmət eləsin, çox obyektiv, prinsipal, ədalətli bir mövqeyi nümayiş etdirdi. Hətta o dövrdə məndə olan məlumata görə bu işlə bağlı çoxsaylı təsirlər də olurdu ona. Həmin dövrdə indiki kimi deyildi, yəni indi məhkəmələrdə kifayət qədər bəraət hökmləri çıxarılır, vəkillərin fəaliyyəti kifayət qədər yüksəkdi, müdafiələrini çox peşəkarcasına qururlar və məhkəmələrdə son dövrlərdə bəraət hökmlərinin sayı kifayət qədərdir. Lakin o dövrdə 2010-cu ildə bəraət hökmü belə biraz mübaliğəli desək, əl çatmaz bir məsələ idi və hər hakim də getmirdi ona. Amma mərhum Eldar müəllim Mikayılov çox ədalətli, obyektiv, prinsipal bir mövqeyi nümayiş elətdirdi. İşin tam hər tərəfli obyektiv araşdırılmasını təmin etdi və nəticə etibarı ilə söz gedən cinayət işi üzrə bəraət hökmünü çıxardı. Hətta hökm elan olunan zaman
73 vərəqli bir hökm idi. 2 saatdan artıq müddət ayaq üstə hökmü detallı şəkildə oxudu.